yoldaşında yəqin ki, son olacaq və bundan sonraki həyatımızda belə hadisələrlə qarşılaşmayacaq. Bu uşaqlar da gələcək əsərlərində yəqin ki, həmişə xoş əhval ruhiyyəli bir əsərlər ortaya qoymalı olacaqlar, bu da bizi sevindirəcək. Qan yaddaşımız da olsa, uşaqlar öz əsərlərində bu hadisəni bir cürə ortaya qoymuşlar. Bu da bizim nə tərbiyyələr. Uşaqların düşüncəsində əslində qalması da yaxşıdır, qalsa daha yaxşıdır ki, gələcəkdə dostu düşmənində tutanlayan, gələcəkdə bu problemlərdə düşmək üçün buna hazır olarlar. Nəysə, həyatımızın bizim xalqımıza göstərdiyi bir hadisə. İndi isə çıxış sözü verirəm, Dövət Əsr Qaryasının müdürü faciəsinin qurbanlarına, eyni zamanda Azərbaycan xalqının ərazi bütövlüyü, torpaq bütövlüyü yönündə şəhid olmuşdur. Şəhidlərin ruhunu bir dəqiqədə sükut edə bilər. Allah bütün şəhidlərə rəhmət edəsin. Mən sizlərin hamınızı Ailiyyət və Turizm Nazirliyinin rəhbərliyinin adına salamlayıram. Bu son illərdə artıq burada Zahid mənim çıxışında qeyd etdi. Çox hadisələr Azərbaycan xalqının tarixi ilə bağlı elə hadisələr var ki, onlar unutulmamalıdır. Onlar sadəcə bir... mən burada sərgilənən işlərin hamısına da qarşı diqqətli bir nəsələrə baxdım və sevindirən bir hal var bu qədər dəhşətli mənzərənin qarşısında. Odur ki, uşaqlar Azərbaycan xalqının müdrikliyini, Azərbaycan xalqının səbrini, eyni zamanda Azərbaycan xalqının mübarizə əzmini də göstərdilər. Təkcə burada göstərilən nümayə işlərin, yəni rəsmləri də o göstərmir ki, onlar böyük bir faciəyə məmur qalıqlar və bu dəhşətli anları göstərməyir. Eyni zamanda bizim xalqımızın mübarizə əzmini göstərməyir. Bu həqiqətən də belə olmuşdur və bugün də bu mübarizə əzmi var. Çünki Xocalıda təkcə qeyri-bərabər döyüşdə erməni işğalçılarına qarşı, qəsbkarlara qarşı və cinayətkarlara qarşı duruşan qəhrəman ömrəklərimiz olmuşdur, qəhrəman şəhidlərimiz olmuşdur. Əli Fatiyev və başqaları üçün. Ona görə, bax, bu mübarizə əzmini görmək, duymaq, onu əks etdirmək bugünkü sərginin ən yadda qalan hadisəsidir deyə bilərəm. Ona görə, burada iştirak edənlərin hər birisini, bu sərginin təşkil olunmasında Mədəniyyət və Turizm Nazirliyinin Qoyulət Rəsim Birliyəsi çıxış edir. Xətayələrimizin rəhmətli çıxış edir. Deməli, eyni zamanda Xətayə Sənət Mərkəzi. Bu təşkilatçıların üzərində mütləq və böyük bir işin ötəsində gəlib deyənlər. Bu işlə zəhərində keçən hər bir təşkilatçıya da təşəkkürcü minnətlərləm edin edəcəksiniz. Eyni zamanda sizlərə, əziz valideynlər və bu uşaqlara bu ruhu təbliğ etdiyinizə görə, onları doğru istiqamətdə böyüttüyünüzə görə, onları Azərbaycanın gələcəkdə layiqli vətəndaşları olmaq üçün göstərdiyiniz safaya görə, əməyə görə sizə təşəkkür edirəm. Və bu uşaqlar da çox sağ olsunlar ki, onlar görmədikləri hadisə haqqında, amma bilirlər, bilgiyə malikdirlər, məlumata malikdirlər və özlərinin o kövrək, onların təmiz, saf qəlbində buna yer ayırırlar ki, bizim faciələrimizi də əks etdirsinlər. Bizim uşaqlarımızın beynində, bizim uşaqlarımızın ümumiyyətlə Türk millətinin beynində, Azərbaycan xalqının belə faciəyə yol vermək anlayışı yoxdur. Bizim xarakterimizdə belə bir şey yoxdur. Amma ermənilər öz uşaqlarını başqa bir şey yoxdur. Biz öz uşaqlarımızı tüm əmrəmanlıq uğrunda böyüdürük, onları da təkcə təbirləndirik. Amma ermənilər təkcə bizə yox, bununla bizə də zərər verirlər. Amma eyni zamanda ən böyük zərəb özlərinə gəlir, öz uşaqlarını da o düşmənçilik ruhunda böyüdürlər. Bugünkü bizim uşaqlarımızın
rəsimlərində biz həm də sülhü, aydın səmanı da görə bilirik bir türlü. Niyə o ümidlər gəlirlər, onların barış istəyirlər, onların ümumi mentalitetini gələniz olan məsələlər. Mən bir daha diqqətinizə görə təşəkkürlü bildirirəm və sizə çox sağ olun. Çıxış üçün söz Xətai rayon İcra Hikmətinin nümayəndəsi Panah Məlumdur. Çox sağ olun, millətlərəm. Mən balalar, 25 il öncə bu hadisələr baş verdi. Ümumiyyətlə, 100 illərdir ki, ermənilər Azərbaycan xalqına qarşı, Türk xalqına qarşı öz terror əməllərindən əlçə etmirlər. 21-ci əsrin ən böyük soyqırımlarından biri də elə Qudalı soyqırımıdır. Buna qədər tarixdə çoxları olmuş. Yəni, bu əks olunur bəzi baxırıq ki, şəkillərdə babalarımız onları əks etdirirlər. Azərbaycan xalqı üçün sevən xalqdır. Biz heç kimin torpağını zəbt eləməmişik. Bizim torpaqlarımız zəbt olunur. Amma bugünləri biz onu öz işimizdən, öz inkişafımızla göstəririk. Yəni, bugün ermənilərin deməli, yaşayış tərzi ilə Azərbaycandakı fərq görünür, inkişaf görünür. Və bu da, ikisi bir misal çəkin, bəlkə kiməsə gələcəkdə bir önəmli olar. Böyüklər yaxşı bilir, Hiroşima Nagasakiyə atom bombası atılmışdı Amerika tərəfindən. Və hər bir yapım da onun düşmən kimi olduğunu bilir, bunu kim elədiyini bilir. Amma Yaponiyanın baş nazirindən sual olunanda ki, bəs siz bu qədər müddətdə sizə Amerika tərəfindən bu qədər belə bir hadisə baş verir deyə olunubdur. Niyə görə sizdə bir nifrət bu barədə heç nə deyilmirsiniz? Deyir ki, cavab çox gözəl bir, məntiqli bir cavab olur ki, əgər bu günləri Amerika prezidentinin kabinetindəki telefon Panasonic-dirsə, bu hər şeydən cavab verir. Artıq qalib bizim. Bu günləri Azərbaycan gəncinin səsi artıq dünyanın möhtəbər universitetlərinin auditoriyalarından tələbə kimi yox, artıq müəllim kimi, professor kimi, dünyanın ən məşhur şirkətlərində Azərbaycanlı balalar proqram rəhbərləridir. Elmi tədqiqat aparırlar. Dünyanın ən məşhur klinikalarında günləri Azərbaycanın gənc həkimləri yüksək səviyyədə xidmət göstərirlər. Bunları hər birimiz bilirik. Yaşamlıyı, görmüşü, hər birimizin də bəlkə yaxın qohumları da var bunların içərisində. Ona görə də bu o deməkdir ki, bugün bizim torpaqlarımız işğal altında olmasından baxmayaraq biz inkişaf edirik. Yenə də özümüzü sübut edirik. Elmlə, təhsillə, inkişafımızla. Ona görə də bugünləri bu yetişən balalar bunu da yaddan çıxartmamalıdırlar. Faciələrimizi də, soyqırımlarımızı da bizə qarşı görədilən haqsızlıqları da yaddan çıxartmamalıdırlar ki, gələcəkdə Azərbaycanı təmsil edəcəkləri yerlərdə bunu, bu həqiqətləri dünyaya çatdırsınlar. Mən bir daha... Çox sağ olun, əziz valideynlər, hörmətli uşaqlar. Doğrudan da bugünləri çox ətraflı məlumat verildi. Qocalı faciəsini törədilməsi, onun xüsusiyyətləri, bundan sonra başımıza gətirilmiş bu müsibətlər bizim üçün bir qədər də olsa faciəvi bir hadisədir. Doğrudan da Azərbaycan xalqının başına tarix boyu çox müsibətlər, faciələr gətirir. 20-ci əsrin əvvəllərindəki əgər biz faciələri, 1905-ci, 7-ci il faciələri, 1908-ci il faciələri unutmasaydı, bəlkə də bizim başımıza, yəni 18-ci il faciəsi, erməni soyqırımları, yəni bizim facımız bir qədər, yəni ulusallıq nöqtəyi nəzərdən buna yanaşmasaydı, bu faciələr də bizim başımıza gəlməzdi. Bu günləri burada iştirak edən valideynlərə, burada iştirak edən bu balaca körpə balaların müəllimlərindən mən öz minnətdarlığımı bildirirəm ki, bunlara başımıza gətirilmiş bu Qocalı fəaliyyəti, ümumiyyətlə erməni faşist yəni münasibətləri, ermənilərin bizim başımıza gətirdiyi bu fəaliyyələri doğru dürüst açıqladıqlarına görə bu yaradıcı, bu balaca insanlarını onları öz əsərlərindən, yaradıcı söz tədqiqətlərindən vasitəsində çox üçün dolğun məlumatla deyilir. Mən hər bir qədər uşaqlara, yəni ümumiyyətlə mən əsrının akademiyyəsinin mənim olduğuna görə qeyd etmək istəyirəm ki, doğrudan da böyük bir yaradıcı potensialın getirməsini şahidir. Bizim bir çox rayonlarımızda burada təmsil edən bu işlər vasitəsilə artıq məlum olmuşdur. Təşəkkürlər.
Yardım olarak. Burada. Kutruva Aydan. Kutruva Aydan. Hem şey. Sağ ol, hemen sen. Şazma Vayfa. Hasan Oksural. Bak ne var? Merdine, Merdine. Zeferova Samire. Bakın. Mehmetiz Cemile. Mehmetiz Cemile. Bura bak. Bir tane bak. Fransa sadece. Şu aldı çıkartıyor. Gaciyev Nicar. Gaciyev Nicar. Gaciyev Nicar. Gaciyev Nicar. Gaciyev Nicar. Karverdiyeva Almaz. Tabii ki. Hacı. Ha. Tabii. Bura bak. Munisip Esmer.